Danışır. Kamran da başka rabol bağına gelen danışır. Çık çık. Değil başka rabol mu? Ay valla ben başım zadım harap olmuyor. Ben özüme söz vermişim ki bundan sonra sirza çaklamayacağım. Başa düştün. Bu vaxta kadar ben elimden geleni eledim ki bu aileni koruyum. Bundan sonra kurtardı ta. Hiç kim de axırda getirip benim için hemen medal zat takma diye. Sen benim sualıma cevap ver. Benim uşağımı almaz vurup. Bir şey yoktu Mətanət xanım. Mətanət xanım, öz gözlerimle görmüşüm. Oradaydım, ben oradaydım. Ben bilirdim ki bu işin altından bu aile çıkacak. Ben bilirdim, emin idim. Hiç qıraqdan baxan da elə bilər ki bunlar normal adamlardır. Ay siz ne vahşi, ay siz ne korkulu adamlarsınız. Mətanət xanım, deyirəm ki elə şey yoxdur. Kamran acığa düşüb elə danışır. Kamran, çıx, çıx otaqdan bayra. Ay Mətanət xanım, sizə bir dənə məsləhət verim. Bu ailədən bacardıqca uzaq durun. Ama neçə ildir bu ailənin içindeyim, görürüm ki bunlardan ne desən gözləmək olar, Allah and olsun. Ne desən gözləmək olar bunlardan. Düz eləyirsən Kamran, sən düz eləyirsən. Eğer mən vaxtında sənin zibillərin üstünü örtməsəydim, sən indi belə danışmazdın. Ama hep yoxdur, gec deyil. Gec deyil. Mən səni o ailədən iti qovduran kimi qovdururum, sən də bax. Sən mənə heç nə eləyə bilməzsən, nə başa düşdün? Bundan sonra mənim heç nə vecimə deyil. Sən mənə heç nəyindən qorxuda bilməzsən. Ay Allah, siz necə adamlarsınız, siz görmürsünüz mənim balam nə gündədir. Mətanət xanım, çox xahiş edirəm. Nə xahiş edirsən sən məndən? Sən məndən nə xahiş eləyə bilərsən? Sənin bacın mənim əvvəl nəvəmi, sonra da qızımı öldürmək istəyirdi. Sən hələ məndən nəsə xahiş eləmək istəyirsən? Ay, vicdansız. Sən üzümə baxa-baxa mənə yalan danışmısan, olmaz. Mətanət xanım, deyirəm ki, elə şey yoxdur. Almazın bu işlə əlaqəsi yoxdur. Gör mən kimi tanıdırım. Mən ki onu tanımıram, mən Almazı tanımıram. Mən çox üzr istəyirəm sizdən, yaşda da məndən böyüksüz sözünüzün arasına girirəm. Mən elə bir öz misiyamı yerinə yetirdim. Yetərincə yetirdim məncə misiyamı yerinə. Ona görə siz indi qırın bir-birinizi. Kamran!
Olmaz. Üzüme bak. Salmaz, üzüme bak. Düz deyir. Düz deyir. Ne deyim he? Ne deyim? Mən olsa polisə gedəcəm, mən olsa polisə şikayət eləyəcəm, öz sözümü deyəcəm, onu tapacaqlar. Amma sən mənim üzümə bax, düzündür, düz deyir. Nə deyim sənə? Balam mənim, nə olar, tez ayıl, tez özünə gəl, yoxsa mənə buradaca ölərəm, nə olar, balam, qalq, nə olar. Salam Ayma. Salam. Necəsən? Sağ ol, yaxşıyam. Nə olub yenə? Gərək elə nəsə olsun, hı? Bu qədər olan şey bəs eləmir. Olub olub da da, oldu keçdi də. İndi bu hər dəfə dərd çəkməyə mənası nədir, bir dənə mənə izah edə bilərsən. Hanı bu evin sakinləri? Niyə bayquşluqdu yenə? Evdə sakin qaldı ki, hərə bir tərəfə dağıldı. Başladı da yenə də. Söz demək olmur evinə. İndi hər sualıma belə cavab verəcəksən sən, hə? Oğlum, Sevilin vəziyyəti çox pisdir. Bilirdik də, bilirdik belə olacaq. Narahat olma. Əsəbi döyürür. Heç kimdən nə danışmır, nə dinmir. Hamdan inciyib. Deyir, heç kim bu evdə mənə düşünmədi. Amma özünü düşündü. Yaxşı da yaxşı. Özüm danışaram, ondan sakitləşər. Fikir eləmə. Oğlum, sən başa düşmürsən yəni. Mən istəmirəm mənə görə qızım bədbəxt olsun. Ona görə gedib Kamranla danışacağım deyəcəm, qoy boynuna almasın. Mənim cəzam nədir, özüm də çəkərəm. Of, mama, bezdirir ne bu söhbətlərinlə ne məni? Bəsli də, yekə adamsan, ey səni? İndi Sevil sənə iki dən sifət elə deyə hər dəfə bu söhbəti niyə açırsan ki sən? Sən deyəsən vəziyyətin, ciddiyyətin başa düşmürsən, ey? Hə? Bölməyə düşmüsən deyənə kimi, hı? Nə dəxli var ki? Yoxsa sualıma cavab verir də, bölməyə düşmüsən heç. Orada qalmışsan heç, bir sutka qalmışsan orada. Bilirsən ümumiyyətlə oranın vəziyyətini. Hə? Ömür boyu yağbal içində olmuşsan da sən. Sən əziyyət bilirsən nədir? Hə? Sən bilirsən ümumiyyətlə orada nə baş verir? Mən eləmişəm, gedib deyəcəm. Sən orada 200 gün yox, heç yarım saat qala bilməzsən. Xəbərim var səni. Boş-boş danışmayın da, bezdirdiniz ya Allahın dostu məni. Mən yoruldum, bilmirəm kimin dərdini çəkim mən. Sevinlə danışım, sənlə danışım. Yığışdırın da, olmadı ki. Düzünü de. Solmaz mənə düzünü de. Doğrudan belə vicdansızlıq eləyib sən, bacın.
Elə şey olmayıb, Almaz elə şey eləməyib. Kamran aləmi bir-birinə qatmaq üçün özündən uydururlar namısını. Niyə əsirsən? Hə? Ələ solmuşsunuz siz mənə? Ona görə gəlmişdi bura. Mənim qızımı öldürməyə görə gəlmişdi bura. Gördü ki, mən buradayım. Elə bilmədə çıxdı, getdi. Fətən əfəmi, nə danışırsınız? Almaz cinayətkardır ki. O mənim qızımı öldürmək istəyirdi. Bilə-bilə bunu eləmək istəyirdi. Görünə qədər gözü bağlanıb ki, ərin də öldürmək istəyirdi bu. Mətənət xanım, çox xayiş edirəm. Yavaş danışıb, eşidib... Qoy eşitsinlər, qoy eşitsinlər. Qoy hamı eşitsin. Özünüzü belə vicdanlı, namuslu, ali cənab ailə göstərməklə deyil. İç yüzünüz, bax, budur sizin, budur. Elə bilsə, mən bunları belə qoyacağım. Mən onu türmələrdə çürüdəcəyəm. Uşağa görə eləmədim, qızıma görə eləyəcəm. Axıra qədər gedəcəyəm, mən buna söz verirəm. Baxarsınız. Bax, çox xayiş edirəm. Polisi qatmaq lazım deyil, heç kəsi bura qatmaq lazım deyil. Biz öz aramızda danışıb bunu həll edə bilərik. Ana, öz aramız, bizim aramız var. Nə vaxta qədər mən qorxu içində yaşayacağım, hə? Nə vaxta qədər? Mətanət xanım, Almaz onların ikisini, yəni Yaşarla Könülü orada görüb, özünü itirib, bilməyib neynəsin. O, belə şey eləmək istəməzdi heç vaxt. O, sən nə vicdansız qadınsın, sən kimi müdafiə edirsən, hə? Cinayətkəri müdafiə edirsən? Mənim qızımı öldürür deyə az qala, sən nə danışırsan, sən nədən danışırsan? Cavab ver mənə! Könül? Qızımın adını çəkmə, qızımın adını çəkmə! Könül oyanır. Kızım, Könül, çıkın gidin, sonra sizden danışacağım. Mətanət xanım, gidin, gidin, gözümün qabağından gidin, dayanmayın burada, çıkın, gidin. Kızım, kızım, ben. Buradayım, ananı görürsen, kızım, Könül, Can, Can. Sən bax, qorxmursan birdən görən olar. Görsünlər də. Sən də bu axtası onu götürənə yaman ürəkli olmuşsan. Deyirdim sənə, pul adamı dəyişir, pul adamı dəl eləyir. Sən inanmırdın mənə. Nə oldu, dedin arvada? Hə, bəs nə? Mən çıxanda solmazı yüyüb sərirdi. Yaxşı da, bəs qorxmursan birdən solmaz turala deyər. Sənə arat olmadı, elə şey olmaz. Oda, deyirəm, pul sən doğrudan da gözlümü kör eləyib. Ay, Kamran, bu Tural deyə, Tural. Bilsə səni öldürərik. Ay, qız, bişdi sənə la Turaldır, ya Tural. Tural, böyük adam olub Tural. Kim deyə Tural? Bu vaxta kimi mən Turala dinmirdim ki, balacadır da. Mən bir böyüklük eləyirdim, ona bir söz demirdim, dinmirdim, vurmurdum, çıxpırdım. Onu salaram təpiyimin altına. Tural mənim küçüyümdür. İndi bəs arvat şikayət eləsə, hə, Kamran? Onu da boynuma götürməlisən axı. Hadi deyirəm, elə şey olmayacaq da. Ay, ay Kamran, olar sən mənə planlarından danışasan. Tutsə bir də sirr açın. Heç bir plan mılan yoxdur ki. Hər şey sürprizdir. Nə sürpriz? Sürprizdir sürpriz, adı sürpriz. Ay, sən belə danışığından mən qorxuram. Bu işdən axırı yaxşı qutarmayacaq Kamran. Mənim hələ sənə bir dənə sürprizim var. Nə sürpriz? Gedəndə görəcəksən. Tutuşum, tutuşum, tutuşum. Saçımı bozma. Marağıdım. Könül. Könül, necəsən? Yaxşı. Bəyək soruşduğumda. Sən də danışırsan. Sən özünə gələnə qədər mən o biri dünyaya getdim, gəldim. Ya. Can.
aklım artadı. Könül, başka ağrıyan yerim var. Hiç ne hissedemiyorum. Ama... Hacı. Necat. Necat ardadı. Yaxşıdır. Yaxşıdır Necat, yaxşıdır. Yiyip mışıl mışıl yatır özü için buradadır. Ama... Onu getirmişim özümle. Get. Gönlümden. Görersin. Sen bir özüne gel. Görersin. Yaxşı gönlüm. Buradadır. Necat. Könül, ne istediğin başka bir şey var bala? Yok. Oğlum istiyorum. Getireceğim oğlumu senin yanına. Buradadır. Hamımız buradayız. Hamımız bir yer değil, üçümüz de. Olar gelim. Ne olup Sevil? Küsülüyü biz. Ben kime küsem ben ne küsesem? Başa şuan bunu danışıktı ki. Düşleyelim de. Məni bu evdə siz adam yerinə qoyurdunuz ki? Bu hardan çıxdı? Bu nə söhbətlər deyilsən? Hər halda adam yerinə qoyulsaydım yəqin ki bir şey fikirləşmədən qabaq məndən də məsləhət eləyərdiniz də. Sevil, o məsələ ani alındı. Elə eləmək lazım idi, elə elədik. Həm də Kamran da razılaşdı, biz də qərarımızı verdik də. Qərarınızı vermədi, sən qərar verdin. Sən qərar verdin və Kamrandan kukla kimi də istifadə elədin. Amma olan mən oldu, gördüyün kimi. Hə, nə olur bey səni? Ha, narahat olma da dedim, Kamranın da heç nə olmayacaq da. Güvənmirsən sən qardaşıma. Onsuz da onun nəsə olsa sən sevinərsən də. Niyə sevinim, Sevil? Ha? Niyə sevinim? Səhv deyirəm. Zəhlən gedir də Kamrandan. O türməyə çıxsa hamdan çox sən sevinərsən. Amma sənə bir şey deyim Tural. Mən buna imkan verməyəcəm. Başa düşmədim. Neyəsən ki? Siz. Mənim ərimi yem kimi ortaya ata bilməzsiniz. Hər kəs getsin, öz cəzasını özü çəksin. Başa düşmədim. Bu nə danışırsan? Anamız deyə o bizim. Mən də bilirəm anamızdır. Yeri gəlsə sizin hamınızdan çox mən fikirləşirəm onu. Amma belə görürəm ki, hamı birinci özünü fikirləşir. Bundan sonra mən də belə eləyəcəm. Tura, bu söhbətdə ən günahsız mənəm, amma gəlib siz özünüzü belə düşüncəli övladlar kimi aparırsınız. Sən deyəsən, əsəbindən beyni və oksigen getmir, ha? Nə ağzıva gələn danışsa, neysən? Bu söhbətdə birbaşa Kamranın günahı var, başa düşdün məni? Ağzına yiyə dursaydı, bu söhbət bu həddə gəlib çatmayacaqdı. Günah eləyən siz, günahkar yenə Kamran. Nə, səhv deyirəm, ha? Düz deyirəm də, arvat kimi ortalığa düşməsəydi, nə məcbur idi mamanı ora aparmaq? Deyə bilərsən mənə, nə məcbur idi? Anam məcbur edib də. Ha, bəsdirsən məmzəm, mənim ətimi tökməyib burada, Kamranı mənə tanıdır. Yenə nə planı var idi, ha? Biz bilmirik ki, uşağıq biz. Bir də ki, avtosalonu da verdim də sizə də, nə istəyirsən məndən? Ha? Gedin həyatımızı yaşayın da, əl çəkin də bizdən. Deyirəm, necə bu qədər rahatsan, e? Rahatam, çünki bilirəm neyinirəm, başa düşdün? Sən də rahat ol, narahat olma da, dedim, mənə güvənsən. Yaxşı sevin. Qorxuram.
eve de gelip çıkmayıp. Şimdi korkma da dedim de işin olmayacak da sen bu kamranıba da. Bir defa da bana güvenin de dedim de. Ben bilirim de ne inirim. Eşitirsen beni. Böyle əsəbi de ortalıkta fırlanma. Mama da görür pis olur. Yazık da arvadı. İmkan verin 5 dakika otursun. Dur o dakika hiç ne olmayacak da ona. Söz verirsen. Arxayın ol da Sevil de. Arxayın ol da. Mende de söhbət. Narahat olma. Yaxşı. Nergis, bittik. Mama. Sen annem Nergis, gel otur gedek. Geldi. Mama, ben şimdi biz arda kalacağım. Cehennemde kalacaksan, gorda kalacaksan. Azatlık istemirdin, bu da senin azatlığın da. Ha, git yürsen yedə, özün bilersin. Nergis, şu kabağıma. Bilirim ya da. Eşidirsen sen. Saşarsan birden bize gelersen. Seni küçede sürüyorum o başa başa. Burnundan gelsin sen elədiklerim. Ha kız? Geberilem yayın o var. Getmirsən ki. Onda rədd ol, git sen de kal kızımla. Eşittin, özün bilersin. Mama. Biz de uşağımla görüşürüm. Mama, beni tek bırakma. Çok. Gir başımıza da oynaştın. Ben ne inleyeceğim? Mama, ne olur gitme. Mama, gitme. Mama. Getirdin zaten. Kalkma, kalkma. Kalkma, törpenme. Ne inirsen? Ne inirsen sen? Getirdin oğlumu. Hekim dedi ki, el olmaz. Özüne gel, biraz sabrele. Sabah getirerim. Yaxşı, balamsın. Ay baba, ne özüne gele? Ben oğlumdan gücü alırım. Kucağımı alsam düzeleceğim. Eyb yok, eyb yok. Biraz sabrele. Ben kucağımı alsam özüme geleceğim. Bu pillekan ne kadar kalkmak olur. Düş, kalk, düş, kalk. Yoruldum, elden düştüm. Uşağı da yatıp. Ne de, duruxum getireyim. Öncün. Uf eleme yine. Ağrıyırsan. Geçecek, yomsu, geçecek. Yomsu, yomsu. Balamsı. Kulağı az. Vuran adamı gördün? Yok. Yani biz yaşamla sohbet edirdik. Hı. Her şey bir anda oldu. Birden maşına yakınlaştığını hissedim. Hı. İçindekini görmedim. Hayal mayalıydım dedi. Demek görmedin de seni kim vurdu? Yadıma gelmiyor. Belki biraz özüme gelsem yadıma düşer. Tapmıyorlar ki. Aktarırlar ki. Niye ki? Çünkü sərf eləmir. Niye? Çünkü sizi almaz vurup. Ne?
başım partlayır. Yatmak istedim, yatabilmedim. Tural. Apar da Memele'nin yanına. Apardım Melek'in yanına, ben rahatım, görmeyi isterim onu. Tahir, uzadırsan ey Allah hak. Yani eleme de, kız sen göreze, hesaplaşeze, yine gelip şikayet edeceğe, lazımdır sana. Abi vecime değil. Diyelim ki rahatım. Narahat olma da, her şey yakışıdır. Benim elim de üstündedir, yani narahat olma. Başa düşmedim, necə? Abi, Hikmet'in dükkanına CV verib Melek. Ben de gördüm, Hikmet'e dedim ki, işe götür onu. Ne yaxşı? Götürüyor bir şey. Ne yaxşı mı? Belki de sabahdan başlayacak. Onu da apardım ben ora. Esam olsa uzaqdan görüm onu. Düz eləmirsən, ey Tahir. Eləmə. Bak, geleceksen. Kız sana görecek, yine hesablaşacak, beyni sönecek ve işten çıkacak. Lazımdır, bu kız hayatını yaşasın da. Değmedi ona bir müddet. Ay kardeş, bir müddet değme ona. Peki, sana karşı hissi soydu. Narahat olmadı ha. Düzeldi peki. Peki. İnşallah, tamam inşallah. Yaxşı. İki çetin deyil ki. Səhər yarı akşam yiyir. Narahatım. Bəs ondan başqa işləyən var orada. Hikmət deyil. Benim onun köməkçisi. Nə deyiblər? Davuddur, nə bilmem. Bir de o da. Davud? Kıskandın. Ben narahat olmayı, Davud başından böyle hareket edebilmez orada. Yok. O meyanda demedim. Ya sabırlı ol. Sabırlı ol, yaxşı olacak. Narahat olma. Bilmirəm, he. Bilmirəm ne edeyim. Vaxt ver. Vaxt ver, kızın üstüne gitme. O biraz öz hayatını yaşasın. Narahat olma da. Çok üstüne gidersen alınmır. Kosaya karşı hissi biraz soysun. Yaxşı. Biz iki tane de obyekt götürecek orada. Yani Mələyin orada hoşuna gelmese ha. Keçirəli o bir yerə. Narahat olmadı, yani nəzarətim altındadır. Mən istəmərəm Mələk pis olsun. Çox sağ ol. Dəyməz, qardaşım. Olabilmez. Görünce kudur bu. Özünü hesab edir o. Böyle bir şey edir. Öldürme istiyor değilsin. Ben boşa düşebilmirim. Onlar neye arka öndüler? Baba. Hı? Sen de tanışırsın ya bize. Ne o seviyesiz dedi bana. Kürekan. Solmaz da boynuna aldı. Dedi ha, o eləyib. Elə bilsin ben bunu belə koyacağım. Dedim məhkəməyə verəcəm sizi. Baxarsınız. Axıracan gedəcəm. Yox bir. Bir insan gözü necə belə qarala bilər. Ağlaya bilmirəm. Ben niyə eləsin?
100% öyrənib uşağı. Bəlkə də bilirdi. Çünki işləndə təəccüblənmədi. Nə bilim, bilmək olmaz hardan öyrənib, necə öyrənib. Axır ki, bilib. Mənə gər elə, onun qısasını alır. O da belə çıxır ki, bizi o gün izləyib də. Hə, də. Ama... Hacın. Birdən oğluma nəsə gər. Qələt eləyər. Qurban olum, gətir də Nicatı bura qalmasın. Gətirəcəm, narahat olma. Narahat olma, gətirəcəm. Sənlə də hər şey ətraflı danışacağım. Sonra da bir yerdə gedəcəyik məhkəməyə. Yox, yox, yox. Necə yox? Yəni, Yaşar özünə gəlsin sonra. İndi yox. Axı... Mama, dedim ki, yox. Yaşar gözünü açsın. Özünə gəlsin sonra. Yaxşı. Olsun. O gün burada... Öz-özümə söz verdim ki, bundan sonra da sən bir sözü iki eləməyəcəm. Yaxşı. Çox sağ ol. Dəli deyə, nə sağ ol. Gəl, qızım, gəl. Mama, Turalla danışdım. Bağışda. Sən də üstüvə çox gəldim. Elə demə. Əslində, sən də düz deyirdin. İstə-istəməz narahat oluram da. Kamran da zəng vururam, zəng çatmır. Ürəyim partlayır, bilmirəm hardadır. Yaxşı qızım, bəsdir. Yəqin telefonu sönüb də. İlk dəfədir belə olur. Hə, birinci dəfədir. Əvvəl heç olmasa ad bu eləyirdi, ya götürüb deyirdi ki, işim var. Bilirdim ki, sağdır da, amma indi elə deyil. 100% nəsə olub mənə? Qızım, nə olar özünü belə üzmə. Gözləyək, sabaha gedər. Əgər gəlib çıxmasa, mən Turala deyərəm ki, gedib axtarır. Sən necə rahatsan, O 100% peşman olub, Peşman olub qəbul elədiyinə. Nəsə, mən gedirəm avtosalona. Dayan, görüm. Bu vaxtlara gedirsən. Gedir, avtosalona gedir. Otur yerində. Amma orada olar da, yəqin oradadır da, hə? Qızım. Nə olar, bir dəfə sözə qulaq as da. Səhər açılsın. Görən indirik də. Gəlməsə axtararıq. Qızım, necəsən? Normal. İlk iş günüm üçün biraz həyəcanlıyam. Əminsən? Hə. Mələk, bax, qurban əmin əslində pis söz demir. Deyir, yəni tanımadığın yerdir, incidib eləyərlər. Xala, kim işə getmədən bilə bilər ki, necədir? İndi məni incitməsinlər deyə evdən çıxmayacağım.
Yox, ey Mələk. Heç olmasa tanıdığımız yer olsaydı başqa. İnternetdən tapılmaq... Narahat olma. Mən araşdırmışam. Səviyyəli yerdir. Müdür də pis adamı oxşamırdı. Mən mənasız yerə getmərəm. Nə bilim, valla? Xala, bilməyəcək heç nə yoxdur. Get qurban əməyə başa sal ki, nə olursa olsun, mən işə gedəcəm. Mən də arada qalmışam, ey Mələk. Xala. Tural, hardasan? Evdə, nə olub? Xəstəxanaya gələ bilərsən. Niyə, papay nəsə olub? Yox, yox, papanın vəziyyəti eynidir. Sadəcə gəl də, danışmalıyıq. Xala, eşidirsən məni. Nəsə olubsa demən də mənə. Kimdir Tural? Yaxşı xala, yaxşı, gəldim. Hara gedirsən? Kim idi zəng eləyən? Xaladır, iş nə? Deyir, gəl bir dənə xəstəxanaya. Nə deyir ki? Papanın vəziyyəti ilə bağlı danışmaq lazımdır. Sən nəsə sözün var mənə? Sevil çox narahatdır. Deyir ki, Kamrana zəng eləyirəm, zəng çatmır. Sən danışmırsan onunla? Yox, danışmamışam. Amma vaxtın olsa bir danış, maraqlan gör hardadır. Yaxşıda maraqlanıram. Gir səhəri soyuqdur bura, deyəmə burada. Nə çaydı verirsən mənə? Dadı tamı da yoxdur. Bir kəkotudan zaddan at da bunu. Sən nənəmə? Kəkotu atanda da deyirsən ki, təzyiqim düşüb. Neyini mi? Onda bir normal çaydan zaddan al da, əməlli başlı içək. Mısmırığı niyə sallamısan? Arada qalmışam da, qurban. Sən elə deyirsən, Mələk belə deyir. O, söhbət bağlanmadı. Bağlayaq da. Qoy, geçsin işləsin də. Nə inad eləyir səni? Nə olur ki, işləyəndə? Mən nə inad eləyəcəm, uşağım uşağına? Mən demişəm, əgər razıdırsa, qalsın. Razı deyilsə? Deyilsə nə? Sən başa düşdün mən nə demək istəyirəm? Sən o uşağı başa sal ki, işləsə, burada qalmayacaq. Vəssalam! Bu nə deməkdir? Hə? Başa düşmədim. Nə olub burada? Hə? Tural, atam məni evdən qovdu. Dedi, daha sən kimi qızım yoxdur. Bilmədim, ara gedim. Bu da sənin təzə yalanlarında, hə? Yox, almaz qala, söz verirəm. Bir günlük yer lazımdır qalmağa, sabah gedəcəm. Başa düşmədim. Hə, Tural? Amma bir dəqiqə səbirli ol, bilmədiyin şeylər var da, bir dəqiqə gözlə. Nədir mən bilmədiyim şeylər? Gözlə də bir dəqiqə. Bilmirəm, de görüm nə olub. Mama, gözlə də bir dəqiqə, işləyirsəm, ilahə. Qoy, geçsin mənim otağımda yatsın, mən onsuz da bugün gəlməyəcəm. Tural, de görüm nəyi bilmirəm də? Qoy, bir günlük geçsin mənim otağımda yatsın da uzatma, indi özü danışarsə hadisəni. Yox, sən indi danış mənə. Mən gedim xəstəxana, özü də ilahə, danışarsam mama. Tural! Çox sağ ol, Tural.
Yox, belə olmayacaq. Keç, keç görüm. Mülahisə mənə səbir ver. Gəlin. Salam. Salam. Könül necədir Mütənət xanım? Əgər buna yaxşı demək olarsa. Belə. Uşağım nə qədər ölümdən qayıtdı. Şükür Allah ki, hər şey yaxşıdır. Keçib getdim. Keçin, əyləşin. Mən gəlmişəm. Deyəm ki, elə bilməyin ki, bu məsələni mən bağlayacağım. Elə burada da qoyacağım, qalsın. Qızımla danışdıq. Yaşar özünə gələn kimi mən şikayətimi eləyəcəm. Mən sizi çox gözəl başa düşürəm, Mətanət xanım. Yox. Sən məni başa düşə bilməzsin. Mən uşağını o min zülümlə böyüdən dərddə analar başa düşür. Mən uşağımı ona görə böyütməmişəm ki, dəlinin bir gəlib mənim uşağımı öldürsün. Əlbəttə düz deyirsiniz. Amma könül də çıxıb getsəydi belə olmayacaqdı. Ara. Niyə? Nə üçün? Niyə sizə görə həyatım dəyişməlidir mənim qızım? Nəyə görə? Yaşar həmişə gəlirdi yanına, zəng eləyirdi. Qızımın sözü bir idi, ged ailənin yanına. Amma onlar həmin gün bir yerdə olublar. Bəli, həmin gün bir yerdə olublar. Olmalıydı. Gəlmişdi qızımın dalıyacağım. Sağ gəlməyəydi. Gəlmişdi ki, uşağı üçün bəzi şeylər alsın. Atasıdır, haqqı var. Uşağına sahib çıxmalıdır. Polisə də deyəcəm. Görə bu adam öldürmək üçün səbəbdir ya yox. Elə bir məndən hesab da soruşur. Yaxşı da, həlak elədin özü, ağlama. Mən neyəcəm bundan sonra? Ara gedəcəm. Yetim qaldım. Daha heç kimim yoxdur. Bəlkə indi əsəbidirlər də. Sonra hissləri soyacaq. Sən mənim atamı tanımırsan, əli. İki dünya bir olsun, bir də heç vaxt mənə bağışlamasın. Bəs ana? Anam heç vaxt öz rahatçılığımı pozub mənim yanıma gəlməz. Onun tək ümidi mənə ərə verməyi idi, o da alınmadı. İlahi, bax, bir tərəfdən də haqsız deyirlər. Sən onların xasiyyətlərini bilə-bilə bu qədər onlara yalan danışmısan. Hələ bu axırıncı elədiyiniz. Nə bilim? Bilirəm. Sizin də özünüzə baxa bilmirəm. Hələ Turalı demirəm. Neynim mi? Anam mənə dedi ki, son çarəm budur. Yəni, başqa çıxış yolu yoxdur. Mən də məcbur qaldım dedim.
Söviç. Geçeceği hamsa. Böyle kalası değil ki. Ne oldu hala? Tural, hala kurban, başımıza iş gelip. Ne oldu, papay nasıl oldu? Yok, Yaşar'ın vəziyyəti əvvəlki kimi deyə heç nə olmuyor buna. Ya da tez oldu, ürəyim üzüldü. Səhərdən fikirləşirəm, sənə necə deyim bilmirəm, amma sən də bilməlisən bunu da. Ha, hala, tez oldu da da. Kamran. Nə Kamran? Kamran hər şeyi açdı, mətanətə dedi. Necən dedi? Dedi də. Dedi ki, sənin qızını vuran Almazdı. Gel. Hələ yatmamısan? Yok, gel. Yerleştirdin təzə gəlinibi. Allah uzaq eləsin. Niyə öyle deyirsən ki? Siz ümumiyyətlə onu niyə gətirdiniz bu evə? Aparardı otelə zadada. Turalın işi var idi, oğlum tələsirdim. Qız da deyəndə ki, heç olmasa bir gecəlik qalım. Xahiş elədi. Mən də dayı nə deyim? Dedim, qoy qalsın. Ha, dayı, sən nə deyəsən? Onun stopu ev küçədə qalmışların yuvasını çevirdi də. Oğlum, qurban olum, niyə elə deyirsən axı, hə? Ataydım çölə. Cavan qızdı. Gediydi, başına bir iş gəliydi. Ona neyim ama? Hı? Gəl onda Turalın bütün gəzdiyi qızları toplayaq. Hamısını bir yerə. Gətirək bu evə. Qurban olum, Tahir. Sən üçün nə dəxli var, hə? Bir gecə qalıb gedəcəkdi, onu da səhər göndərəcəm. Bəsdə. Sən nə düz deyirsən də? Onsa nə bu evdə, nə də bizdən bir əsar alamət qalmayıb. Birazdan divarlar da bezib uçacaq üstümüzə. Elə qoy uçsun. Uçsun biz də qalaq altında. Dayı, nə deyim? Ha? Heç üzüm dönmürəm, nə deyim? Valla dayı, bilmirəm, neyiniyim. Elə bil, dayı, heçin də hiss eləmirəm. Yirəm, içirəm, gəzirəm, nəfəs alıram. Amma elə bil, yaşamıram. Bu evdə bilirsən mi ayaq üstə nə saxlayır? Hı? Nə? Bu evdə məni ayaq üstə saxlayan bir şey varsa, o da sən varlığındır. Buna bak, bu a**a zəng çatmır ya, bu. Ha, bunun bir dənə gülləsə əskiydi, bunu vurub öldürmək lazım da, başqa variant yoxdur da. Özü də gic-gic danışırdı, ağlına gələni danışırdı, özün də deyildi. Xala, sən hara baxırdın, sən niyə imkan verdin desin? Necə imkan verdin? Girdim araya, nə qədər istədim, çıxardım bayraq, olmadı. Arvat da ilişib ki, deyəcəksin, o da açdı hər şeyi dedi. Of, of, Kamran, of, sən nə ölməli ol a**a. Beynim oynayır. Götdüm avtosalonda verdim, bir İndi bunu tapa bilərik biz. Ay, zibilə qalsın mən. Nə deyim bilmirəm. Heç nə, nə deyəcəksin? Səhər açılsın, danışarsan, indi gecə ilə neynəmək olar ki? Əşi, yox, yox, hala, mən onu gecə ilə tapıb, onun başını üzməliyəm, mən bezdim evcə.
Yaxşı da Tural, iş lap belə qəlizləşdirirsən. Ey xala, bezdim mən, ey Allah haqqı. Ay maşallah. Tural mənim də gəl ki. Yenə nə plan qurursunuz cinayətkar ailə olaraq? Mətanət xanım, nəsə lazımdır sizə? Lazımdır. Biraz vicdan, biraz insanlıq. Amma mənə yox. Sizə lazımdır. İstəsəz, gələrsiz verərəm. Of. Ködül oyanıb. Oyanıb. Sənə dəxli yoxdur. Hansı paltadadır? 15-də. Olmaz. Sən ona yaxınlaşma ixtiyarın yoxdur. Əşi, Bətad xan, mənim əsəblərimlə oynama da, çəkil görün. Dedim, mənim qızıma yaxın getməyəcəksən. Çəkil. Mama gətirdin? Mənəm, könül. Hə, Tural, sənsən. Evdə mama da getmiş Nicatı gətirməyə. Necəsən? Belə də ağrılarımı yavaş-yavaş hiss edirəm. Bütün bədənim ağrıyır. Yəqin bilirsən də, hə? Bilirəm. Neyəcəksən? Qoy Yaşar özünə gəlsin, qərarımı sonra verəcəm. Könül, nə qərar verirsən ver, amma xahiş edəm, öz beynindən ver. İmkan vermə kimsə sənə beynini doldursun. Yaxşı? Narahat olun. Nə deyəni qulağı doldurur? Halını soruşuram elə belə. Mən bilirəm siz necə ürək yandırırsınız. Soruşdun halını? Yaxşı yol gedə bilərsin. Könül. Dediyim kimi. Yaxşı. Qoymadı yeməyə səni. Narahat olma. Yaxşıdır. Ye, ye. Ye, suə gəl. Tatlı pişirmişsin. Darıxmışdım. Yemişsən sən? Yiy cana gəl, Musə. Nə soruşurdu? Boş ver.
değil. Kızım ne olup? Ama sen demiştim nesi olup. Kemran dün gece eve gelmeyi bir. 100% nesi olup. Dakik gelmeyip. Seher kimi yatmamış. Yoktu. Göresen ardadı bu. Kamran! Tural gelir. Kamran! Ne olup Tural? Ana Erün. Ha? Erün, Kamran gelmiyor be eve gece. Ben de narahatım, bilmirəm ne olup. Ha Sevil, bence de narahat ol. Çünkü o elime kesse onu tike tike eləyəcəm, biləsən. Ne olup Ay Tural? Ne yiyib ki Kamran? Sevil, eğer bilip mənə demirsənsə yerini, senden başka cür danışacağım. Ne düşmüşsün ne kızın üstünde görmüşsen bilmir. Neyini be Kamran? Her şeyi deyip. Başa düştünüz indi neyini? Neyi? Sen elədiyim. Çağırım həkimi. Mama. Ha. Mənim oğlum hardadır? Ne vaxt deyirəm gətirmirsən, sən nəsə gizlədirsən məndən. O kız nə gizlət içiyəmsindən, yatıb da uşaqdır. Ne vaxt soruşur, mən deyirsən yatıb. Da bu uşağın peşəsidir, yiyib yatmaq. Ha. Mama. Ha. Gətirdən onlar, xahiş edirəm. Görmək istəyirəm. Gətirmirəm. Mama. Dur özün git. Gidək. Gedə biləcəksən. Gedəcəm, gedək. Dayan, dayan. Tip başsın, çağırın, kömək eləsin. Yaxşı, gözləyirəm. Oradan gedə biləcəksən, gücün var. Gedəcəm, dur. Nə olar, xahiş edirəm, tez get, tez get. Həvəsə baxır, həvəsə bax. Can, babasını necə görmək istəyir, sənə qurban. Gedər ki. Gözləyirəm, getdən olar. Yaxşı. Oh, tez get, gəl, gözləyirəm. Beşdəyir, gözümü çimirim. Ay. Yaxşı çağır. Gedə biləcəksən. Gedəcəm, nə get, tez gəl, gözləyirəm. Kamran ne şey eləməz, demək. Mən inanmıram. Ha, tupoy. Deyirəm, xalam eşidib. Başa düşmürsən sən? Xalam öz qulağı ilə eşidib. Bu da bunun axırı. Yox, hey, niyə desin, hə? Nəyə görə desin ki, hə? Çünki şərəfsizdir ona görə. Tural, qorxub da yəqin. Qorxub ki, onu tutarlar. Yiyib qorxub. Başa düşdün? Sevil, biləsən. Onu harada tutsan, başını üzəcəm bədəndən. Eləməzdiniz də, atmazsınız onun boynuna, neyləsin? Yaxşı, sadə, yaxşı, Sevil. Sən də sakit ol. Nəyə sakit olum, ey? Nəyə? İndi o məni atıb getsə necə olacaq, hə? Heç gəlməsə necə olacaq? Sevil, sən başında bir qram ağıl olmadı da. Ona görə bugündəsən, bax sən. Ay bala, avtosalonu verdim, ona başa düşürsünüz avtosalonu. Götürdü hər şey, çıxdı getdi. Aləmi də qatıb bir-birinə. Kamran sen gelir. Ne diyorum ben? Haradasın ha şerefsiz. Necəsiz? Almaz kola yoktu deyəsən orada. Hardadı? Ha yervi denen deyirəm sənə. Haradasın sen Kamran? Ha sen elə bilsən məndən qasa biləcəksən ha? Neynəmsən ha sən? Zor eləyirəm. Başa düşdün, bütün elədiklərinizin acığını çıxıram. Bildin, elə bilirdiniz,
yerdə qalacaq mənə elədikləriniz, hə? Elə bilirdiniz yerdə qalacaq? Hə, dedim yervi denəndə səviyyəsiz. Yerimi istəyirsən biləsən. Ala. Ala, bu da sənin yerin. Bax, bax gör hardayam. Haradır bura? Aeroport. Aeroportdayam mən. Hə. Hələ bir dənə də sürprizim var. Bir dənə də sürprizim var. Sevilə də nə yaxın otursun. Sən bir dənə Sevilə də yaxın otursun. Sevilə də yaxın otursun. Yaxın. Ay, ay, sağ olma belə. Gəl bura, hələ sizə bir dənə də sürprizim var. Gəl bura ürəyim, gəl bura, gəl bura. Sürpriz. Hello. Hə, Sevdat da tanımırsınız? Sevda, sevgilim, ürəyim, canım, ciyərim, sinif yol. Ay, deyirəm siz. Siz nə tər tupoy adamlarsınız. Sizin ağlınıza gəlmədi ki, bu qızla mən nə tər sinif yoldaşı ola bilərik? Aramızda 20 yaş varım, qardaşım. Kişisiz, Allahım dozun. Ailəlikcə. Deyin bunu yadda saxlayın, əbədi. Ailəlikcə, hamımızın başında nəsə bir çatışmamaqlıq var. Bizim vaxtımızı alırlar, hə? Yaxşı, bizi narahat eləməyin. Biz gedirik dünyanı gəzməyə, gəzməyə. Buna baxın, yanım çartdıyım, yanım çartdıyım. Sağ ol, sağ ol. Sevim! Sevil! Sevil! Sevil!